Badamlar qəsəbəsi Səbari rayonu 28-ci küçənin burada yaşayışçısı mənim. Bura mənim evimdir. Bir həftə qabaq sizin çəkiliş oldu. Çəkilişdən bir saat sonra, təqribən bir saat sonra icra nümayəndələri kartajla düzüldülər bura. Bütün dövlət qurumlarından gəldilər. Sanki xəbərləri yox idi, işıqlandırılandan sonra xəbərlər oldu. Bəli, gəldilər. Burada bizə şifahi olaraq bu vətəndaşa Ramin adlı şəxsə söylədilər ki, 4 dəfə xəbərdarlıq etmişik ki, tikintidə artım var. Dayandırmayıbdı. Mən də dövlət məmurumuza sual verdim ki, onu hansı qurum gəlib dayandırmalıydı? 4 dəfə sizə əgər sözünüzə əhəmiyyət vermirsə, icra nümayəndəliyisiniz, icra başçısının müavinisiniz, bunu hansı qurum gəlib dayandırmalıydı? Söylədi ki, bunu yazılı formada biz göndərəcəyik. Bəli, buna yenə də xəbərdarlıq elədi ki, iş dayanmalıdır. Amma ki, bir həftə ərzində iş dayanmadı. 102 xidmətindən istifadə elədi. Səbail nümayəndəliyinə dəfələrlə zəng elədi. Samir müəllim gəldi, bəli. Samir müəllim gəldi. Burada 102 xidmətindən gələn məmurlarla işi dayandırdı. İşi dayandırdı, dayandırandan sonra, amma ki, az bir vaxt keçəndən sonra 1 saat, 2 saat yenə də iş başladı. Biz 3 gündür, 4 gündür. Demək olar ki, polis məmurlarını hər gün bura çağırırıq. Samir müəllim hər gün bura gəlir. Vüqar müəllimlə, başçının müavini ilə hər gündə danışırıq. Şifahi deyilir ki, iş dayandırılıbdır. Yazılı nə üçün məlumat vermir, hansı maraqları var, mən aydınlaşdıra bilmirəm. Nədir səbəb? Tikintini aparan şirkət və yaxud adama... Tikintini aparan şəxs Ramin adında qızıl alverçisidir. İndi bunun dalında, bu qızıl alverçisinin dalında hansı məmur durur, hansı məmur ona qol qanat verir? Bu, mən bilmirəm, mən onu ifşa etmək istəyirəm bütün biz qonşular olaraq. Və biz iddia edirik ki, bu bina sökülməlidir. Bizdə sonra bir də qurumdan gəldi, Fəvqəladə Hallar Nazirliyindən nümayəndə gəldi. Rasim Mehraliyev adında bir şəxs gəldi. Şəxs gəldi, bu adama yaxınlaşdı. Bu adam da dedi ki, mənim sənədlərim vəkilimdədir. Bəli, vəkildən sənədləri götürdü. Əlaqə saxladım. Əlaqə saxladım, soruşdum ki, hansı sənəd var sizdə? Dedi, Hicran xanım, bir mərtəbə burada artıqdır. Səs yazısı da məndədir. Dinlədərik. Bir mərtəbə artıqdır. Eyvanlardan çölə çıxılıbdır. Bu binada artımlar, qanun pozuntusu var. Bildiyinizdən də artıq var. Yaxşı. Sual verirəm, Fəvqəladə Hallar Nazirliyi, Səbail İcra Hakimiyyəti, nə üçün gəlib rəsmi dayandırmırsınız, nə inəmək lazımdır? Biz nə inəyək, piketmə eləyək, biz nə inəyək, nə inəməliyik, bizə izah eləyin, yolunu deyin, biz də eləyək. Bu adam hər gündə gəlir burada, o məmurlar gələndən sonra, gülə-gülə baxır, deyir ki, nə bacardınız, nə eləyə bildiniz? Biz bilmirik səsimizi hara çatdıraq. Hansısa dövlət qurumu var, bu qanunsuzluqların qarşısını alsın. Məni başçı ilə görüşdürün. Mən başçıya öz problemlərimiz haqqında danışım. Deyim ki, burada belə qanun pozuntusu var. Bəlkə başçının xəbəri yoxdur, bilmirəm. Çünki hansı məmura yaxınlaşırsan, deyir ki, mən bir aydır, iki aydır təyin olmuşam. Samir müəllimə, məsələn, nümayəndəliyə yaxınlaşırsan, deyir, bir aydır təyin olmuşam. Mənim burdan xəbərim yoxdur. Dünən qaz idarəsi də gəldi, deyir, mən iki aydır təyin olmuşam. Heç xəbərim yox idi bu 108-ci turbanın üstündən şaqmanın keçməyini. Bu hər an təhlükədir. Qaynar xəttə zəng eləməlisən, akt yazdırmaqlar üçün xahiş minnət eləməlisən. Nə üçün? Bu dövlət qurumlarında oturan bu məmurlar. Nə üçün oturursunuz o kreslolarınızda? Sual verirəm. Əgər vətəndaşla maraqlanmırsınızsa, nə üçün oturursunuz? İşimizin adı nədir? Deyin, biz də bilək. Vüqar müəllim, başçının müavini mənə dedi ki, bir həftə ərzində mən sizi görüşdürəcəm başçı ilə. Soruşdum, başçı yoxdurmu ölkədə? Dedi, gedin bir həftə ərzində görüşdürəcəm. Amma hələ də xəbər yoxdur, rəsmi işi dayandırılmaq da yoxdur. Nə üçünsə davam eləyir. Bilirsiniz necədir? Doğuşana qaç tazıya tut. Buna deyirlər ki, gedişivi gör. Hicra xanım, ya qonşular səsini çıxardığında işi dayandır çıx. Hal-hazırda içəridə bir adam işləyir. Polis məmuru gəlib artıq bunların bir işçisini apardı polis bölməsinə, izahatını aldı. Gəldi burada yenə də oturur, gülür, baxır üzümüzə, deyir ki, nə oldu, nə əl bizə gəldi. Mənim dalımda duran durubdur. Yəni, bunun dediyi də, həmişə də deyir, təkrar da eləyir. İcra başçısı Vüqar müəllim. Ay, Vüqar müəllim, səsimizi eşidirsinizsə, xahiş edirəm, qoşulun bu söhbətə, sizin haqqınızda gedir söhbət. Deyir ki, icra başçısı mənim arxamdadır. Pulum da çatıb lazım olan yerə də. Qaz idarəsindən çağırıram. Deyir, mənim pulum rəis müavininə çatıbdır. Sən neyəcəsin o qazınla, bağlı turbayla? Burada gəldi nümayəndə Samir müəllim. Dedi ki, baxın, sola da daş yığılmışdı. Sağa yığılmışdı və sola. Sağdakı daşlar işlənildi. Nümayəndəlikdən gəldi, polis məmurlarını da dəvət elədi 102 ilə. Gəldilər, baxdılar. Bəli, çəkiliş eləyib getmişdi burdan Fariz müəllim. İcra başçısının müavini göndərmişdi Fariz müəllimi. Gəldi, adam çəkiliş elədi. Dedi ki, daşları tərif etməyəcəksən. Üstündən bir neçə saat keçdi, keçmədi. Bu daşlar təzdən tərif edildi, içəri yığıldı, ara kəsmələr tikildi. Nə üçün belə, kimdir buna bunu başa salan deyən ki, tələm-tələsi itik? Nədir məsələ, başa düşmürəm. Tələm-tələsi içəri aparıldı. Yenə məmurlar gəldi, məmurları da dedi ki, nə danışırsınız, orada daş yox idi. Faktiki əlimizdə çəkiliş var, daşların şəkilləri var. Deyir ki, budur da. Mən bütün bu qanunsuzluqların qarşısında dayanacağam prezidentimizə arxalanaraq və prezidentimizin ictimai nəzarət haqqında çağırışını əlimdə rəhbər tutaraq onların, o rüşvətxor məmurların hamısını ifşa edəcəm.
Buna bariz nümunə qollarına qandal vurulan o rüşvətxor məmurlardır. Və prezidentimizin bir çıxışında yadımda da söylədiyi, dedi ki, o dövr bitdi hörmətli məmurlar. Bitdi. Bu qədər ki, burada başın saxlamağa yer yox, həyətyanı sahəsi yox, sürüşmə zonası, ona görə biz də şikayət. Başqa belədir ki, azdır da bunun sahəsi. Kanalizasiya yoxdur, kanalizasiya sistemi yoxdur. Hani bunun həyətyanı sahəsi? Hani bunun yanğın söndürmə hovuzu? Parkingi belə yoxdur. Bəli, Fövqəladə Hallar Nazirliyindən buna yəqin ki, sənəd nə vaxtsa veriləcək bilmirəm. Nə hoqqadırsa, dünən bu polis məmurlarına dedi ki, bugün paket formasında mən bütün sənədlərimi gətirib təqdim edəcəm Samir müəllimə. Mən hal-hazırda 41-ci bölmədən əməkdaşla danışdım. Dedi Samir müəllimə təqdim olunub sənədlər. Hansı sənədlər? Mənə məxsus olan evin arasında 1 metr 40 santim məsafə var. Balkonları açılır mənim pəncərələrimə. Əgər burada bir yanğın hadisəsi baş versə, heç kim ona köməkliyə elə bilməcək ki, yanğının qarşısı alınsın. İndi yəqin ki, orada da çəkilişlilik göstərəsiniz. Çox yaxın məsafədə dikilmə aparıbdır. Deməli, bu xırda məsələdir. Mən biraz qlobal məsələyə toxunmaq istəyirəm. Bu massivdə kanalizasiya sistemi yoxdur. Hər bir ev öz fərdi şambosundan istifadə edir. Bu binada 24 mənzil tikilir. Adın qoyub fərdi mənzil, sərəncamı da alıb fərdi mənzil tikintisi altında. Heç biri qəti bir qərar, qəti bir söz demir. Tikən adam isə deyir ki, hara istəyirsiniz, müraciət edin. Mənim arxamda dayanıbdır. Rayon icra hakimiyyətinin başçısı Vüqar müəllim, bir də hansısa bir prokuror deyənir. Bir də prokuror deyənir. Adını çəkmir, bəli. Onlar deyənir və onun dediyinə həqiqətən də əmin olur ki, nə qədər yazışma aparmışıqsa da, icra hakimiyyəti də futbol töküşmə atır ora-bura və bu adam da tikintiyə davam elətdirir. Gördüyünüz kimi bu fərdi yaşayış evinə oxşamır. Bu çox mərtəbəli yaşayış binasıdır. Yəni, əsas burada bu tikintinin aparılması həqiqətən də biz vətəndaşlarda bir narahatçılıq yaradır. Ona görə də biz, mən özüm ikinci dəfədir müraciət edirəm Sabah İran İdil Hakimiyyətinə, Vüqar müəllimə. Xahiş edirəm ki, bu məsələyə yekun vurulsun, yəni bu iş təkrar olmasın, yəni tikinti davam eləməsin. Əgər bu tikinti davam eləyəcəksə, biz növbəti həftədə Vüqar müəllim sizin qəbulunuzda olacaq. Mən Əlbalayev sahib şəxsən sizin qəbulunuzda olacaq. Yəni, siz mənə yaxşı tanıyırsınız, Əlbalayev sahib. Fövqəladə Hallar Nazirliyindən mən nümayəndə çağıranda Azadi müəllim gəldi, buranın kuratoru, Səbali rayonunun kuratoru. Keçən dəfə də bunu dedim, indi də deyirəm. Bu adam bəlkə 3 saniyə, 4 saniyə vaxtını sərf elədi mənə. 2-3 kəlmələrlə öz şikayətimi bildirdim ki, yaxşı, bu çox mənzilli binadır, icazə verirsiniz, çox mənzilli görünür və bunun reklamları gedir satışa. Bunun binanın örtüyü hardadır, təhlükəsizlik örtüyü hardadır, binanın təhlükəsizliyi kandı hardadır, yanğın söndürmə hovuzu hardadır. Bütün bu sualları mən bu adama verdim, Azadi müəllimə. Azadi müəllim dedi ki, gedeyim adamı ofisində tapım. Ofisində niyə gedirsən? Bax, faktiki burada olaraq, buradadır da yerdə. Sənin nümayəndən var, çağıra bilərsən, akta yazdıra bilərsən, ölçü götürə bilərsən. Marağı nədir? Bu insanların marağı nədir? Marağını araşdırmaq lazımdır ki, hansı məmuru arxalanırlar. Hamısı bir-birinin arxayındır. Amma kimdir? Əsas məsələ kimdir? Mən anlamıram. Məni hətta bu çıxışlarıma görə bu insan təhdid də edir. Bəli, təhdid də edir məni. Yanında mənim üstümə adam gətirir. Yamaşınımın yanından keçir uşağımla özünü mənə təhdid edir. Mən özümü tuturam polis mühafizə orqanlarına da xahiş edirəm mənim təhlükəsizliyimi qoruyun. Keç kimi yox bir dənə məni burada bu qaralayıbdır. Yəni bir şəxsi qərəzliyim yoxdur bu insanın. Sadəcə olaraq sürüşmə zonasında 500 metr arası var. İnsana izah olunur ki, bu ev sürüşəcək. Sürüşmə zonasında olduğuna görə də bütün evlər domino daşı kimi aşacaqdır. Bunu izah eləyirik, bu insan başa düşmür. Başa düşmürsə dövlət qurumlarımız var. Bu təhlükəsizliyi təmin eləyin. Bu insanın işini dayandırın. İddiamız da odur ki, söküntüyə getsin bina.